Qubanın Qırmızı qəsəbəsində də sərgi açılıb. Doğma Diyar adlı xalça ekspozisiyasındakı əsərləri rəssam, dizayner Albert Rəfi versiyaya gətirib. Sərgidə dağ yahudilərinin məişətindən və bayramlarından bəhs edən 20-dən çox obrazlı xalça nümayiş etdirilib. Həmçinin burada dağ yahudilərinin və azərbaycanlıların adət-ənənələrinin bir-birinə yaxınlığı da əks olunub. Müəllifin hər bir xalçası adi Slobada sakinlərinin həyatından bəhs edən kiçik, lakin təfərrüatlı və rəngarəng hekayədir. Eyni zamanda rəssamın tamaşaçını tanış etməyə çalışdığı ayrılmaz mədəni irsin bir hissəsidir. Mən bu xalçalarla, bugünləri bu şəkillərlə mən göstərmək istəyirəm Azərbaycan xalqına, bütün dünyaya göstərmək istəyirəm. Nə cür məhriban biz yaşamışıq bu Azərbaycanda, nə cür yaşayırıq Azərbaycanımızda. Mən bu sülhü, bu dünyanı göstərmək istəyirəm bütün dünyaya. Bəlkə nümunə kimi bir bütün xalqlara göstərə bilirik ki, yəni Azərbaycanda olan tolerantlığı göstərə bilirik bütün dünyaya.